tarafçılar. Sol! Son bayrağını kaldırın. Oldu. 23 Aralık 2023. Muhterem Prezident, Cenab Müzaffer Ali Başkomanda, mevzu edirəm ki, tapşırığınıza uygun olarak Azerbaycan-Ermenistan dövlət sərhədində Həkəri çayının üzerindeki köprünün üstünde fəxarət rəmzimiz olan üstrəngli dövlət bayrağımız dalgalanmaqdadır. Bununla da vətən sərhədlərinin bütövlüyü təmin olunmuşdur. Ermənistan-Azərbaycan arasındakı sərhəddə ilk nəzarət buraxılış məntəqəsi yaradılır. Bununla da Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən ölkəmizin suveren ərazilərində Ermənistanla sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsi fəaliyyətə başlayır. Bu, həm də separatizmin sonunu gətirən ən mühüm addımlardan biri idi. Erməni vətəndaşı adından Suriyadan, digər yerlərdən ora qeyri-qanlı miqrasiya vasitəsilə adamlar daşımışdılar, terrorçular daşımışdılar. Bunların qarşısı ilk növbədə məhz həmin o Laçın nəzarət buraxılış məntəqəsi açıldıqdan sonra bunun qarşısı alındı. Artıq Azərbaycan öz sərhədini tam şəkildə bərqərar etdi. O tərəfdən ikinci yol açılandan sonra artıq bütün yoxlamalar, prosedurlar keçirdi və heç bir maniyəsiz, təbii ki, Azərbaycan qanunlarını pozmayan, vaxtilə hansısa terror təşkilatının üzvü olmayan şəxslər də Ermənistana gedə bildilər. Nəzarət buraxılış məntəqəsinin yaradılması bir sıra dövlətləri, xüsusilə də Fransanı narahat etməyə başladı və rəsmi Parisin ölkəmizə təzyiqləri gücləndi. Azərbaycan bu məntəqəni yaratmaqla Qarabağdakı erməniləri dırnaqarası humanitar blokadaya almaq istəyir kimi sərsəm tezislər ortaya atıldı. Tamaşalar oynanmağa başlandı. Laçın sərhəd keçid məntəqəsinin Azərbaycan tərəfindən qurulması əslində bizim 30 illik pozulmuş sərhədlərimizin bərpa olunmasının son nöqtəsi kimi qiymətləndirilməlidir. Bu bir tərəfdən həm Azərbaycanın sərhədlərində bundan sonra təhlükəsizliyin və davamlı sülhün təmin olunmasına öz töhfəsini verdi. Eyni zamanda həmin zamanları Qarabağda yaşayan ermənilərdə və o zaman orada fəaliyyət göstərən separatçı rejimin silah-sursat daşınmasının tamamilə qarşısını aldı və beləliklə biz ilk dəfə olaraq Azərbaycanın sərhədlərinin bütövlüyünü təmin edə bildik. Məhz Laçın nəzarət buraxılış məntəqəsinin fəaliyyətə başlamasından sonra Ermənistandan Qarabağdakı separatçılara silah-sursat daşınmasının qarşısı alındı. Haylara hay verənlərin mümkün güvənliklərinə baxmayaraq, nəzarət buraxılış məntəqəsinin yaradılması ölkəmizin suveren hüquqlarının daha dəqiq ərazi bütövlüyümüzün bərpası oldu. Kamil Eldaroğlu, ATV Xəbər.